Burada buludlar da garip görünür. Burada yağışların da başqadır. Göyün rəngləri də sevir insana, sevib, sevilənin adı başqadır. Bilmədiyim quşlar qərib yuvada, ötürlər sabahdan axşama kimi. Nənəmin laylası öpür üzümdən, ən dadlı, ən şirin axşama kimi. Burada nə qeybət var, nə də ki dava. Sakit gülümseyip geçir adamlar. İçdiyim min cürə su əvəzinə gözlərdən bir huzur içir adamlar. Burada gecələrin ışığı günəş. Burada gündüzlərin ışığı aydı. Burada sərin keçir havalar elə nə soyuq qışı var, nə də ki yaydı. Yoxdur insanların yadı, doğması, amma bir-biri ilə eyni addadı. Torpağın üstündən qonaq gələnlər eyni mərtəbədə, eyni qatdadı. Sevdiyim işimlə məşğulam burada. Dünən nə idimsə, bugün də oyam. Rəhli yuxuların içindəyəm mən. Bir ağız nəğmədir, səsini duyam. Burada kitablar da vərəqsiz olur. Mənim cümlələrim qurulmur daha. Evimin qapısı göyə açılır, susubdur, zəngi də vurulmur daha. Burada buludlar da qərib görünür. Burada yağışların tadı başqadır. Göyün rəngləri də sevir insanı. Sevib sevilənin adı başqadır. Sevib sevilənin adı başqadır.